La luz de tu sensor y te estudias y vamos a hacer un documento. Mekte vaxtından bəri qızı qələdim informatikaya yönəlmişəm. Informatikanızı yaxşı görərdim da. İndi klaviaturada işləsə qızı skettə bu anda kompüterə nisbətə. Sümçünə təllərimdir. Öyüdə köpincə vizual kod bilən sunular ama özümün üstündə köp işləyəmə. Taza saatlan qıdır ama şu an görəmə. İçində çik funksiyalar var, çik kodlar yazılır. Aşılara köpincə qızı qalmadım. Qarşı fikirlər buradan. Səni bilmədim ama bu nətdir program diskolasını, başqa da baytkalla özüm okupirib, özümü işlərimi görsətkənimdən ki, özüm maliyyəm deyilə işanç hazır etkənlərə, da öyrə bu anki. Ön deyilə nisbətə, özümə nisbətəm. Məsələn, işu datanın üzərə girgəndən ucu adamlarla görüb, motivasiyalı başlayanlar. Şöyle yürgən ballardan məsələn köpsünün yüzündən nur yanıb duradı. Ucu grup bandı okuyan ballarını görsen ucu siyada kursant put gidemenle. Ucu sola bilen oturup dersini öğrenesin geledi. Ata bir gel bilen getirip mesela. Mesela özümde kafamda kalasın balası falan umar adı. Aşı hazır Amerika'da program misip olup şirkette idaralada işte kette mazsana alıbırttı da. Umar ama karab hərəkət edib, niyyət edib, arzu edib, sonra qarab, intilib, bir yerə gəlib basıram bana. Yüzü bir içmiyəm, gəlib basıram bana. Kodlanı özü yazışdan, məsələn, kolektora qaram yazışdan, içkiyə də motivasiya alıb, bir içmiyəm, gəlib gəlib gəlib, kodlanı özən bir özünə indidir lan, içkiyə də.